Hello guys. Uşaqlar, bugün biz sizinlə yenə Happy Campus 4-cü sinifin kitabını və iş dəftərini izahını verməyə davam edirik. İzaha keçid almazdan əvvəl uşaqlar, onu qeyd edim ki, kitabın izahının ardıcan iş dəftərinin də izahı gəlir. Buna görə də videolarımızı sona qədər izləyirsiniz. Və belə videolar sizə yararlıdırsa kanalımıza abunə olub tarafınızla paylaşmağı ve videolarımızı beğenmeyi unutmuşsunuz. Elədirsə, başlayaq dersimize. Uşaqlar, bugünkü dersimiz on page 44'da yer alan Shutterbugs Lesson 2 olacaq. Burada belə balaca diyaloglar var. Gəlin onları oxuyaq. Daha sonra uyğun tapşırıqları yerinə yetirərik. Birinci şəklə baxırıq. What are they doing? What are they doing? Onlar ne edirlər? They are washing the car, but Tom is washing his hair too. Onlar maşını yuyurlar. Ancaq Tom da saçını yuyur. İkinci şəklə baxırıq. What's Tom doing now? İndi Tom ne edir? He is taking out the trash. O zibilləri çıxardır. And I am cleaning up. Və mən təmizləyirəm. Uşaqlar, bu tapşırığı yerinə yetirməzdən əvvəl mən istəyirəm digər səhifədəki diyaloqları da oxuyaq və daha sonra tapşırığa qayıdarıq. Baxırıq burada üçüncü şəkilə. Tom is washing the dishes. Tom qabları yiyor. What's Claire doing? Claire nə edir? She is setting the table. We are making a snack. O süfrəni hazırlayır. Biz qəlyanaltı hazırlayırıq. Oh, no. Oh, yox. No, what's Tom doing? İndi Tom nə edir? He is sweeping the floor. O, dəşəməni süpürür. No, I am feeding the pets. Yox, mən ev heyvanlarını yemləyirəm, bəsləyirəm. Bəli, uşaqlar. Diyaloglarımızı oxuduq. İndi isə qayda. Exercise 3. Burada dinləmə var. Gəlin dinləməmizi dinləyək və uyğun yerlərə uyğun gələn sözlərimizi yazarıq. 1. Clean. 2. Wash the dishes. 3. Sweep the floor. 4. Feed the pets. 5. Take out the trash. 6. Set the table. 7. Make a snack. 8. Wash the car. 1. Clean. 2. Wash the dishes. 3. Sweep the floor. 4. Feed the pets. 5. Take out the trash. 6. Set the table. 7. Make a snack. 8. Wash the car. Wash the dishes. 3. Sweep the floor. 4. Feed the pets. 5. Take out the trash. 6. Set the table. 7. Make a snack. 8. Wash the car. Bəli uşaqlar, dinləməmizi etdik. Müvafiq boşluqlara uyğun gələn sözləri yazdıq. İndi isə davam edirik. Uşaqlar, burada bir qrammatik qayda var. Həmin qrammatik qaydaya əsasən biz buradakı suallara uyğun cavabları verməliyik. Həmin qrammatik qayda nədir? Qısaca belə anlatım. Əgər sualda şəxs olaraq onlar deyə soruşursa, biz cavabında təbii ki onlar deyə cavab verməliyik. He, she istifadə edə bilməliyik. Yox, əgər he şəxsi verilirsə, deməli biz onun cavabında he olaraq verməliyik. Düzdürmü? Həmçinin də she şəxsi olaraq. Əgər
sualda bizə şey olaraq sual verilirsə, deməli onun cavabı da özünə, öz şəxsinə uyğun olaraq şey olaraq olacaq. O zaman başlayaq. Exercise 5. Grammar snapshot. Choose the correct answer. Mən birinci suala baxırıq. What are they doing? What are they doing? Bunun cavabı necə olacaq? They are washing the car. Yes. İkinci suala baxırıq. What he doing? O nə edir? Burada görürük ki, şəxs olaraq he verilib. Deməli, onun cavabı da he olmalıdır. He is washing the dishes. Üçüncü suala baxırıq. What she doing? Görürük ki, burada şəxs olaraq she verilib. Deməli, onun da cavabı she is setting the table olmalıdır. Belə uşaqlar, keçirik exercise 6. Burada balaca bir dinləməmiz var. Gəlin o dinləməni edək. Daha sonra qayıdarıq. Happy campers, listen here. Now it's time to do a cheer. Hey, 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 hey. Ready? Okay. What's he doing? What's he doing? He's washing the dishes. He's washing the dishes. What are they doing? What are they doing? They're making a snack. They're making a snack. Bəli uşaqlar, dinləməni də dinlədik. Görək, bu listen and cheer-də nə deyilir. What's he doing? O nə edir? He is washing the dishes. O qabları yuyur. What are they doing? Onlar nə edirlər? They are making a snack. Bəli uşaqlar, kitabın izahını bitirdik. İndi isə keçək iş dəftərinin izahına. Bəli uşaqlar, iş dəftərinin izahı ilə davam edirik. İş dəftəri on page 38, lesson 2, maths. Uşaqlar, baxırıq, burada şəkilləri verilib və qarşısında da söz birləşmələri, sözlərimiz verilib. Gəlin, baxaq, uyğun sözləri ona uyğun şəkillərlə birləşdirək. İlk şəkilə baxırıq, take out the trash. Take out the trash zibilləri çölə çıxarmaq deməkdir. Gəlin, onu uyğun şəkillə birləşdirək. Daha sonra feed the pets. Feed the pets isə ev heyvanlarını yemləmək, bəsləmək mənasındadır. Birləşdiririk. Sweep the floor döşəməni süpürmək anlamındadır. Wash the dishes. Wash the dishes qabları yumaq deməkdir. Daha sonra set the table. Set the table isə süfrəni hazırlamaq deməkdir. Süfrəni düzəltmək. Daha sonra wash the car, maşın yumaq. Uşaqlar, sonda bizə spelling check deyə soruşur. Spelling check-də biz neçə yeni söz öyrəndik? Daha doğrusu söz birləşməsi öyrəndik. Baxa, take out the trash, zibilləri çölə çıxarmaq, feed the pets, ev heyvanlarını yemləmək, bəsləmək, sweep the floor, döşəməni süpürmək, wash the dishes, qabları yumaq, set the table, süfrəni hazırlamaq, wash the car, maşını yumaq deyə biz 6 yeni söz birləşməsi və söz öyrənmiş olduq. Davam edirik uşaqlar, qrammar snapshot-la. Bayaq da dediyim kimi, əgər sualda hansı şəxs verilibsə, baxın, sualda he şəxsi verildiyinə görə cavabı da onun ona uyğun olaraq he ilə olacaq. They şəxsi verildiyinə görə cavabı da they olacaq. What's he doing? O nə edir? He is washing the dishes. O qabları yuyur. What are they doing? Onlar nə edirlər? They are sweeping the floor. Onlar döşəməni təmizləyirlər. Exercise 2-ya gəlirik. Uşaqlar, exercise 2-da look, then read and circle. Bax, daha sonra oxu və dairəyə al deyir. Baxırıq birinci suala. What's he doing? What's he doing? Baxaq, onun əlində görürük ki, süpürgə var. Cavablara baxırıq. He is sweeping the floor. He is feeding the pets. Feeding the pets ev heyvanlarını bəsləmək idi. Deməli, he is sweeping the floor isə döşəməni təmizləmək idi. Deməli, burada E bəndə olacaq. İkinci suala baxırıq.
What's she doing? O nedir? She is cleaning. She is making a snack. Biz görürük ki onun əlində yəni qəlyanaltılıq bir şeylər var. Deməli B bəndə olacaq. She is making a snack. Üçüncü şəklə baxırıq. What are they doing? Onlar nə edirlər? They are setting the table. They are washing the car. Washing the car maşın yumaq idi. Setting the table isə süfrəni hazırlamaq idi. Deməli burada E bəndə olacaq. Bəli uşaqlar, keçirik exercise 3. Exercise 3-də bizdə belə bir alan verilib və orada bizdən draw your family doing chores. What are they doing? Deyə soruşulur. Yəni deyir ki, ailəniz ev işləri ilə məşğul olur. Olarkən onları rəsmini, yəni rəsim çəkin. Siz bura istədiyiniz bir ailənizin məşğul olduğu hər hansı bir işi çəkə bilərsiniz. Və burada belə bir cümlə ilə həmən o çəkdiyiniz şəkli anlatırsınız. Yəni onlar nə edirlər? Onların nə etdiklərini burada yaza bilərsiniz. Belə uşaqlar, bugünlük bu qədər. Gələn izahlarda görüşmək ümidi ilə. Hələlik.